Salam, hər vaxtınız xeyir, gözəl YouTube izləyicilərim. Mən Maqsud Mahmudov, həmişə kimisinin qarşınızdayım. Bu günləri mən əziz izləyicilər, əziz qardaşlar, əziz əmlər, dayılar, analar, bacılar. Bu günləri mən bir məsələyə toxunacam. Yəqin ki, bu bugünkü gün Azərbaycanda elə ailə yoxdur ki, ondan rastlaşmasın. Bu icra başçıları, bu məmurlar, bu nazirlər, valla heç kəsi bir yerinə saymır. Nə vətəndaşlarını, nə Azərbaycan xalqını, nə də ki İlham Əliyevin verdiyi bu fərmanları, qərarları. Əgər bu icra başçıları, bu nazirlər, bu deputatlar bir ikisindən mən həmişə qoyuram, var yaxşılar, var hamısını deyə bilmərəm, onlardan uzaq. Saysaydılar bu bizim Azərbaycan xalqını, İlham Əliyevin verdiyi ki, yığışdırın korrupsiyanı, yığışdırın bu rüşvəti, bu iş adamlarına əziyyət verməyin, bunu belə eləməyin, bunu belə eləməyin. Hamımız gördük ki, 2-ci Qarabağ savaşından sonra nə qədər bizim şəhid ailələri, nə qədər qazilər, nə qədər vuruşanlar, hətta bugünkü gün orada hərbi xidmətini davam edənlər, qardaşlarımız heç birisinin ailəsinə gedirlər, şahidlərin ardı arası kəsilmir. Mən bu temanı bundan danışmaq istəmirəm. Mən yaxın gələcəyə qayıdacam. Hamı bilir ki, mən vallahi heç səndən öyrənmirəm, hamısı mənim beynimdədir. Günlərin bir günü, hamısın düzdür, Allah Əbülfəz Elçibəyə qəni-qəni rəhmət eləsin. O bir il oldu, səhv edirəm, onun dövründə. Ondan sonra Heydər Əliyev oldum. O da haqq dünyasındadır. Mən heç demirəm, Allah Heydər Əliyev də rəhmət eləsin. Çünki mənim valideynlərim, sizin ölənləriniz də haqq dünyasındadır. Dünyanın keçənin daha az danışmaq olmaz. Cəmi dünyadan keçənlərə Allah rəhmət eləsin. Deməli, günlərin bir günü, bəlkə sizin yadınıza gələr, Heydər Əliyev müşavirə keçirirdi, Kəmaləddin Heydarovu dedi, gəl, çıx, gəl, gəl, çıx. Kəmaləddin gələndə, danışanda dili topu vururdu. Heydər Əliyevin zəhmindən daşı icra başçıları, daşı nazirlər qorxurdular. Nəsə danışanda Kəmaləddin qayıtdı, biraz tez elə. Kəmaləddin itirdi, iki dəfə tərini sildi. Bir dənə bəlkə bu orta yaşlılar və orta yaşından yuxarı olan qardaşlar, axsaqqallar, ağbiçələr bilərlər. Qayıtdı ki, Kəmaləddin Heydarov, bir sahadığı göstər. Kəmaləddin də məndə prostoy saatdır, başladı. Ha, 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 qorxundan sahadı dəyişdin. Belə qorxurdular, ha. Mən niyə görə bu Heydar Əliyev bu səsi ilə bunu işlətdim. Günlərin bir günü, hamı bilir ki, Heydər Əliyev baz olub. Bunu danmaq olmaz. Zeynəb xanımlara orada xoşu gəlir. Zeynəb xanım da maşallah cavanlığında kukla şey olub. Bunu danmaq olmaz. Heydər Əliyevin dostu heç vaxt olmayıb. Mən onun bütün tarixini izləmişəm, oxumuşam, bir dəfə də rastlaşmışam. Naxçıvanda. Deməli, bunun o vaxt bəlkə yadına gələr bu köhnə partokratlar, köhnə bu məmurlar, bir dostu var idi Həsən Həsənov, sonra aralarında nəsə mübarizə oldu, sənin dostam, sənə tutmuram, yaxın dostu Həsən Həsənov oldu, bunu danmaq olmaz, çıx get pensiyalar. Bir də səhv eləmirəmsə, qabaq mərkəzi komitədə bütün rayonlara birinci katib, sonra icra başçısı olurdu, bir Nəzər Əhmədov var idi, bəlkə Şəki cəmaatı bunu bilər, Nəzər Əhmədov. Möhkəm dost olub. Mən niyə görə edim ki, Heydər Əliyev baz olub? O vaxt Nəzər Əhmədov cavanlığında bazburutda olub da, belə deyək, vidda adam olub. Nəsə, gecələr Zeynəb xanlar və ilə Allah yəni rəhmət eləsin. Bəlkə Nəzər də dünyasını keçib. Allah Nəzərə də qəni-qəni rəhmət eləsin. Cikildəşirmiş Heydər Əliyevlə. Gün ortalarla da arabir Nəzərlə. Amma dost olublar Heydər Əliyev Nəzərlə. Günlərin bir günü müşavirə keçirilir. Heydər Əliyev bütün kvartalda, altı aylıqda müşavirə qaldırır masalının birinci katib icra başçısı. Filan kəs danış görür. Rayonumuz belədir, belə qabağa gedir. Qorxusundan da qoyur üstə danışır. Otur. Qaldırır məsəl üçün Gədəbəyi. Danış görür. Maldarlıq bu, hə, otur. Qaldırır bərdəninkini. Hə, danış, hə. Bizdə pambıqçılıq belə, hə, yaxşı, otur. Gəlir, çatır bu Şəkiyə. Dost olurlar da. Qaldırırdı ki, Nəzər Əhmədov, dur ayağı görək, Şəkidə bu baramasıqsa, dedi, Heydər Əliyeviç, bir dənə olar söz deyim, deyir, buyur. Deyir, valla, nə cəmaat məni qozuna sayır, nə də mən cəmaatı qozuma sayıram.
Bu baxır gülür da sən nə daşsan. Deyir vallahi nə cəmaat məni sayır, nə də mən cəmaatı sayıram, qozma sayıram. Bax bugünkü gün mənim sözümün mənası başqa idi. Bu icra başçıları, bu məmurlar, bu nazirlər, bu 124 deputat bir ikisindən uzaq. Nə İlham Əliyevin verdiyi fərmanları qozuna qoyurlar, nə də xalqı qozuna qoyurlar. Allah nəzər Əhmədov. Köhnə Şəkinin birinci katibinə icrası. Allah qəni-qəni sənə rəhmət eləsin ki, sözün gəldi yerə çatdı. Gəlin, yadımıza salaq. 2020-ci ildə nə qədər icra başçıları tutuldu, nə qədər çıxaldırdı, hansını tərif etdi dövlət təhlükəsiz xidməti. Ada bu qədər pul haradan, maaşdan mı? Bunu gətirib ora icra başçısı qoyan, bunun təqdimatını aparıb İlham Əliyevə verən. Bir baxmırsınız ki, bu kimdir? Bu əlbəttə pul qoyub işə gəlir. Da bu xalqı nə fikirləşir? Bu mən nə bilim səni, məni izləyici səni nə fikirləşir? Bu qoyduq əvvəl pulu götürməlidir. Allah Ramiz Mehdiyev, Allah bəlağı versin. Elə əziyyətlə öləsən ki, sənin dərmanın, ifunətin, qoxun hər yan. Sən bu hala saldın Azərbaycanı. Qardaş, bu pul verib işə gəlib də. Pulunu götürməlidir də. Bax ona görə dedim, Nəzər Əhmədov. Allah qəni-qəni sənə rəhmət eləsin. Yalnızca bir şeyə salacağım, bəlkə bilər bizim izləyicilərimiz. Sumqayıtın bir icra başçısı var idi Heydər Əliyevin vaxtında. Nəsə biraz səhv iş görmüşdü. Bunu bütün Sumqayıt cəmaatı bilib. Demişdi ki, ona səhər gələrsən, sənlə işim olacaq. Heydər Əliyevin yanına gələnə, sabaha gəlmək kimi, o kişi infarkt vurub ölmüşdü. Səhv eləmirəmsə, ölmüş. Belə ya infarkt vurmuşdu, ya ölmüşdü, yalan deyərəm. Bu İlham Əliyev. Heydər Əliyev məktəbini keçmişsən, ey sən. Bunlar nədir? Verdiyin fərmanları bir yerlərinə saymırlar. Bu nədir belə? Sən prezidentin oğlu olmuşsan və onun siyasətini yeridirsən, onun siyasəti ilə gelirsən. Niyə saymırlar? Yenə deyirəm, Kəmaləddin Heydarov həmin o müşavirədə Heydər Əliyev onu qaldıranda bəlkə də, nə bilim, batırmışdı altına. Bir kəmələnə ki, bir o sadığı göstər, Kəmaləddin Heydarov. Nə oldu? Necə ola bilər ki, sizin icra başçıları bu xalqı əziyyət versinlər, sizin fərmanı yerinə yetirməsinlər. Siz deyirsiniz ki, korrupsiya olmaz, rüşvət olmaz, bu şəhidlərə, qazilərə, ham mənə doğrudan da xoşuma gəldi ki, bir sujeti deyəcəm. Siz girdiniz Şuşa məscidinə, siz Quranı, Mehriban Əliyevə Quranı verdi qoymağa ora, siz dediniz başınızdan yox, Quranı verdi Mehriban Əliyevə, Mehriban Əliyevə qoydu, çünki ömrü boyu bizim Azərbaycan xalqı analara, bacılara hörmət qoyublar. O, mən nə səndən qorxuram, nə səndən çəkinirəm İlham Əliyev, nə də eləsən eləyərsən, amma həqiqəti də deyirəm, o orada Azərbaycan qadına olan hörməti siz nümayiş elədiniz ki, Mehriban Əliyeva Quranı qoydu ora. Sağ ol. Bu Azərbaycan qadına olunan hörmətdir. Siz öz yoldaşınıza hörmət qoydunuz. Bəs bütün Azərbaycan xanımları, anaları, bacıları, kişiləri sözləyəndə o deyə aparıb qoyurlar içəri, o deyə bağlayırlar hamısını. Bu anaları, bacıları da elə bir sənin bacının anın. Və bunlara niyə əziyyət verir həmin bu? Qoy məmurların, nazirlərin, icra başçıların. Niyə? Sən Allahın evinə ilk dəfə Quranı qoyanda özün qoymadın, yoldaşıma verdin, o böyük şeydir, o mənim üçün böyük şeydir. Niyə bəs sənin məmurların, icra başçıların, niyə görə sənin bu 124 deputatın hamısını bilən bir-ikisindən uzaq bizim anaları, bazıları qapılarında əziyyət verib saymırlar, məhkəmələrindən mi deyib, hər bir yerində, niyə? Bax, ona görə Allah Nəzər Əhmədov, sənə qəni-qəni rəhmət eləsin. İray Heydər Əliyev, nə cəmaa mənə qozuna sayır, nə də mən cəmaatı qozuma sayıram. Bax, o söz indi yerinə gəlib çatdı. Mən nə demək istədiyimi izləyicilərin başa düşdü. Elə bilməyim mən Heydər Əliyevi təriflədim. İlham, qətiyyən yox, asılacağım yoxdur, kəsləcəyim yoxdur. Mən Bakıda böyümüşəm və mən tarixəm. Bəlkə də bugünkü nazirlər, bugünkü məmurlar mənim beynimdə olanı bilmirlər. Mən çox şeyləri görüb, mən ortada bir pişmiş adam olmuşam da. Sağ olun əzizləyicilər. Allah-u Teala bizim Azərbaycan xalqına kömək olsun.